Salam. Teknovest Azərbaycan Ayrı Kosmik və Texnologiya Festivalı uğurla davam edir. Bu festivalın Azərbaycan üçün önəmi nədir? Ondan başlayım ki, Teknovest şou deyil, elmin əyanı intibahıdır. Mənim fikrimcə Teknovestin Azərbaycana verdiyi örnək ilk növbədə gənclərin yeni texniki nailiyyətlərə, hərbi sənaye sahəsində elmi nailiyyət kimi ixtira və inşa edilmiş yeni texniki vasitələrə və nəhayət bu yeni ölkənin gələcəyini təyin və müəyyən edəcək güc atmosferinə alışmasıdır. TeknoVest ağlın gücünün tərənnümüdür. Festivalda sərgilənən yeni texnologiyalarla baxdıqca içimdə belə bir sual yaranırdı. Biz də belə bir texniki sıçrayışa nail ola bilərikmi? Əlbəttə ki ola bilərik amma işləmək və elmi mənimsəmək şərti ilə TeknoVest göstərisindən gələn enerji eyni zamanda Türkiyə-Azərbaycan birliyinin tərənnümü və nəhayət Azərbaycanın dünyanın rəqəmsal taxtçasında bir yer tutmaq istəyi kimi də hiss olunur. Türklərin arzında Selçuk Beyin və Ümummülkdə Türk texnologiya takımının bizə təqdim edəcəyi yeni və çox aktual texniki avadanlıqların sərgisi əlbəttə ki, bitəcək. Biz əlbəttə ki, Türkiyənin belə bir nailiyyət əldə etməsi üçün hansı çətin etaplardan keçdiyini, hansı dolanmacıları alallarında tər atdadıqlarını, hansı dünülləri öz barmaqları ilə güclə necə açdığını çox gözəl bilirik. Kimdir dayandığın yerdə sənə bu icazəni verən sənə bu bazara buraxan özüdə kimi kimi türk və müsəlmanı. Yeni texnologiya vədanlıqlar xüsusilə də hərbi dron tipli hərbi sənaye ürünləri əlbəttə ki bizim üçün bütün zamanlarda əl çatmaz sərvət kimi görünürdü. Bu silah və digər texniki yeniliklərin sahibləri daha çox dünyanı idarə etməyə çalışan super güclər olurdular. Bu gün isə qardaş Türkiyə və onun yanında qardaş Azərbaycan da öz ağlı bacarığı və təpərin nəticəsində sizin də 4 gün ərzində yaxından tanış olacağınız hərbi və mülki maşinaları, dron və uçaqları artıq istehsal etməyə başlayıb. Türkiyənin istehsal etdiyi bu yeni texno-intibah nümunələri artıq dünya bazarlarında da ən işlənk brendlər. Bəs biz bu işi Azərbaycanın daxilində necə tənzimləyə bilərik? Əlbəttə sual ilk başdan ritorik səslənsə də fikrimcə praktik sualdır. Bu uğuru 2 yol ilə əldə etmək mümkündür. Türkiyədən bu texnikanı almaqla və daim Türkiyənin yanında olmaq şərti ilə, bir də özümüzün bu işə öyrənmək və qurmaq şərti ilə. 1-ci yol siyasətə, diplomatiyaya və daha çox da maliyyəyə bağlı yoldursa, 2-ci yol maliyyədən keçsə də daha çox intellektə və təşkilatçılıq qabiliyyəti yüksək olan insan resurslarına aid olan yoldur. Sovet kosmik sənayesini və hətta altam yönünün təşkilatçısı bilirsiniz kim olub? Tarixə qətlar cəllad kimi düşmüş Lavrenti Beriya. O dəmir yumruqla Sovet alimlərini kosmosa çıxmağa məcbur etdi. Bəlkə də Beriyanın sərt nizam-intizamı olmasaydı alimlər əldə etdikləri nailiyyətləri az bir zaman içində həyata keçirə bilməyəciklər. Dədim oldu ki, Əgər biz ikinci yolu tutub özümüz yeni texno-intibas zəminində yaşamaq istəyiriksə, üç amilə söykənməlik: dəmir nizam, intizam, təmiz əli intellektual məmur sinifinə və əlbəttə ki, təhsilin və elmin inkişafına, Azərbaycanda zəki ağıllı Azərbaycana bütün varlığı ilə xidmət etmək istəyən və ən əsası dünyanın aparıcı təhsil ocaqlarında dərs almış gənclər çoxdurlar. Onları ancaq bank və tikinti sektoruna yönəltmək işin xeyrinə deyil. Onları öz peşələri üzrə daha çox da texniki sahədə sınaqdan keçirmək lazımdır. Hal bu ki